Tacir yardım eşidir. Hal-hazırda həkimlərimiz çağırışdadır, gələn kimi göndərəcək. Yüzüş xidmətində bu cür problemler heç də az yaşanmır. Gün ərzində stansiyaya daxil olan zənglərin bəzən yarısına bu cür cavab verilir. Səbəbi isə stansiyada yaşanan həkim çatışmazlığıdır. Bizdə ümumiyyətlə hər növbədə iki həkim olur. Yəni həm də kətlərə də çağırışlar olur. Kətlərə çağırışlar olanda isə şəhərdə ümumiyyətlə əhaliyə yardım göstərəcək bir həkim qalır. O da həkimlərin çağırışa gedib xəstələrə yardım göstərilməsinə maneçilik törədir və xəstələrdə narazılıq halları yaradır. Yüzüş xidmətinə hal-hazırda növbəti çağırış daxil olub və həkim briqadası həmənki ünvana yola düşür. Lakin təəssüflər olsun ki, bu briqada hal-hazırda stansiyada olan sonuncu briqadadır və bundan sonra əgər çağırış daxil olarsa, həmənki xəstənin aqibətinin necə olacağı sual altındadır. Həkim, xəstənin vəziyyəti necə oldu? Xəstənin vəziyyəti düzəldi. Biz bu çağırışa, digər çağırışa gəldiyimiz üçün biraz gecikmə oldu. Biraz tez gələ bilsəydik, xəstənin vəziyyətindən daha tez çıxara bilərdik. İndi isə növbəti çağırışa gedirik. Hazırda Şəki təcili və təxirə salınmaz tibbi yardım stansiyasında 3 vakant həkim yeri olsa da müraciət edən həkimlər yoxdur. Səbəb isə gənc həkimlərin daha çox paytaxtda çalışmağa üstünlük verməsidir. Yaşanan bu qıtlıq isə həkimləri narahat etməklə yanaşı, müraciət edənləri də narazı salır. Nasıl qədər qalmışam saatlarına, geri gəlirdilər, evə gətir çatdıra bilməyirdilər. Olubdu, elə şeylər də olubdu. Ancaq həkimlərin çağırışlara gecikməsinin tək səbəbi həkim çatışmazlığı deyil. Stansiyaya daxil olan yalancı çağırışlar da həkimlərin yubanmasına səbəb olur. Ümumiyyətlə, yalancı çağırışlar son günlərdə yüzüş xidmətinin pullu edilməsini də gündəmə gətirmişdi. Amma hər halda hər problemin həlli qaydaları sərtləşdirmə və ya cəzalarla alınmamalıdır. Həmin şəxslər özü anlamalıdır ki, onlara əyləncə kimi görünən bu məşğuliyyət digərinin həyatı bahasına başa gələ bilər. Anar Nağıyev, Məmməd Məmmədov, Bəxtiyar Zəkəriyyəbəyli, Şəki.